Prezident İlham Əliyev fevralın 9-da Avropa Şurası Parlament Assambleyasının Hüquqi İşlər və İnsan Hüquqları Komitəsinin Azərbaycan üzrə məruzəçisi Alan Desteksi qəbul edib. Azərbaycanla Avropa Şurası arasında əlaqələrin 15 ildən çoxdur davam etdirildiyini qeyd edən dövlətimizin başçısı, ölkəmizin Avropa strukturları ilə yaxşı əməkdaşlıq həyata keçirdiyini vurğulayaraq, bu günlərdə Avropa İttifaqındakı mühüm və səmərəli görüşlərini xatırladı. Görüşdə ölkəmizin daha da müasirləşdirilməsi və demokratikləşməsi istiqamətində atılan addımlar, həyata keçirilən islahatlar və iqtisadiyyatın şaxələndirilməsi ilə bağlı görülən işlərdən danışıldı. Azərbaycanla Avropa Şurası arasında əməkdaşlığın hazırki vəziyyəti və perspektivləri ətrafında fikir mübadiləsi aparıldı.